Dediyim kimi qəhrəmanlar diyarı biləsi var da bugün 6 şəhidimizin 44 günlük vətən müharibəsinin şəhidlərinin 6 şəhidimizin il dönümüdür, 3-cü il dönümüdür. Vaxtdan istifadə edərək dərhal gəldim çəkiliş eləyib paylaşmağa. Allah şəhidlərimizi rəhmət eləsin. Bugün şəhidimizin dəfnidir deyə tez vaxtdan istifadə edərək 2-3 ailədə dedim şəhidin evində olum ziyarət edin. Ruhları şad olsun. Dediyim kimi şəhidimiz Müşfiq Xosuzadə Zakiroğlunun bugün 3-cü il dönümüdür. Özümüzə borc bildik gələk. Çəkiliş edək, paylaşaq. Tez gəldiyim üçün yəni şəhidimizin bugün dəfn olduğu üçün vaxtdan istifadə edib gəlmişəm. Aqsaqqal, Allah şəhidlərimizi rəhmət eləsin. Allah rəhmət eləsin bütün şəhidlərimizi üçün. Azərbaycan torpaqlarının azad olunmasında canlarından keçən şəhidlərimizi Allah rəhmət eləsin. Allah onların məhmüsəyinlə qiyamətdə həmişə eləsin inşallah. Amin. Allah valideynlərinə səbir zəmin əta eləsin inşallah. İndiki şəhidlərimizə 91-92 şəhidlər də və böyük vətən müharibəsi iştirakçılarının o şəhidləri də Allah onları da rəhmət eləsin, Allah onları şad eləsin. Amin. Amin. Allah bizim hamımıza bundan səbir versin. Amin. Allah ruhların bizə duası eləsin. Əsas odur ki, onların ruhları bizə duası olsun. Amin. Onların məqamı Allah yanında böyükdür. Onların duası da bizim üçün çox gərəklidir. Amin. Amin. Allah cəmi şəhidlərimizi rəhmət etsin. Əziz daim başımızın tacısan, qarşında baş əyirik. Bilirsən, özün bildiyi kimi bugün şəhidimizin dəfnidir deyə vaxtdan istifadə edib dedim, gəlmiş olmasa 2-3 evdə olun. Allah qardaşımızın da ruhunu şad eləsin. Amin. Allah səni də var eləsin. Allah sənə səbir versin. Allah bizlərə səbir versin. Allah cəmi şəhidlərimizi rəhmət etsin. Qazilərimizə can sağlığı versin. Allah sənə də ömür versin. Çox sağ ol, var ol. Borcumuz. Allah səbir versin bizlərə. Allah köməyin olsun. Dayıcan bir daha bax qarşında baş əyirik. Sən Simonda bütün şəhid valideynlər qarşısında baş əyirik. İndi biz də özümüzə borc bildik gələ iştirak edək. Vaxtdan istifadə elədik ki, şəhidimizin dəfni var. Gələ sizin də ocaqda olaq. Allah ruhunu şad eləsin qardaşımıza. Allah cəmi şəhidlərimizi rəhmət eləsin.